Heydər Əliyev fondunun təşəbbüsü ilə keçirilən Bakı maratonu 2022-nin qalibi müəyyənləşib. küləyə qalibcəl şüarı altında keçirilən maratonda rusiyalı Rinas Axmadeyev qalib gəlib. Rusiyalı atlet marşrutu 1 saat 4 dəqiqəyə qət edib. Yarışın start nöqtəsi ilə yanaşı finişi də Dövlət Bayrağı Meydanı olub və 21 kilometrlik məsafəni əhatə edib. 2016-cı ildən təşkil olunan Bakı maratonu idmanın inkişafına dəstək göstərmək və sağlam həyat tərzini təbliğ etmək məqsədi daşıyır.